Əziz qəhrəman şəhid ataları, hamımızın qarşısında baş əyirik. Qəhrəman şəhidlərimizin ruhu qarşısında baş əyirik. 4 il bundan öncə, 2020-ci il, sentyabrın 27-si, 44 günlük vətən müharibəsinin başladığı gündür. Və bizim 27-si Cəlilabada 3 qəhrəman şəhidimiz gəldi. Dəmirov Həsənin dəfn mərasimi gecə saat 10:20 dəqiqə qalmış baş tutdu. İlk şəhidimiz Sabirabad kəndindən başgizir Murad Babayev idi. Və ikinci şəhidimiz Dəmirov Həsən dəfn olundu. Üçüncü şəhidimiz saat 12:01 işləmiş Yunusov Alxas Mirxasoğlu. Onlar da 4 qardaş vətən müharibəsində döyüşürdülər. Onlar qəhrəmancasına şəhid oldular. İlk 27 sentyabrda İlk dəfn elədiyimiz qəhrəman şəhidlərimizdir. Allah ruhlarını şad eləsin. Allah sizin kimi qəhrəman ataların həmişə başını uca eləsin. Hər bir kəndimiz, hər bir rayonumuzun hər bir qarışı bir qəhrəman yetişdirib. Burada Əlövsət Təmi var. 3 oğlu 44 günlük vətən müharibəsində döyüşürdü. Bir oğlu, bilirsiniz ki, itkin düşdü. 7 aydan sonra nəşi tapıldı Murovdağda. Və digər oğlu yaralanıb. Hər bir oğlu Əsas strateji əhəmiyyətli yüksək illərdə, Kəlbəcər uğrunda gedən döyüşlərdə döyüşüblər. Hər bir üzün övladları qəhrəmandır, hər bir üzün qarşısında baş əyirik. Əziz şəhid ataları, İlqar müəllim, siz də 4 oğul və bir yezniniz döyüşdə olub. Allah sizlərə can sağlığı versin. Hər bir üzün övladları qəhrəmandır. Buyurun, bir kəlmə kimdirsə, buyursun. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin, məqamları həmişə uca eləsin. Onlar bizim üçün, bu millət üçün tarix yazıblar. Və onların keçdiyi o döyüş yolu, hələ uzun illər döyüş yolu haqqında uzun illər danışılacaq, deyiləcək. Allah olan ruhlarını şad eləsin. Yəni, onlar elə bir iş görüblər ki, əvəz olunmaz bir iş. Bu millət üçün, bu xalq üçün, bu dövlət üçün. Atası üçün, anası üçün, ailəsi üçün, cəmiyyəti üçün əvəz olunmaz bir işin sahibi olublar. Yəni bu millət, bu xalq heç zaman onların vəziyyətini yaddan çıxarmamalıdır. Çıxarmır və çıxarmayacaq da inşallah. Baxla, gözəl qardaşım, yaxşı dedik ki, bu sədaqə sahman fərqi mənada bu gözəl münasibətdir. Allah var eləsin kəndin, cəmatın, insanları. Üzrə ehtiram göstərir və hər birimizin borcudur ki, bu ehtiramı göstərmək əyanı və necə deyərlər, qəlbən bu şeyləri biz etməliyik. Və əbəs yerə Həzrət Əli deməyib ki, yəni çox kəlamları var onun həddindən artıq bilir ki, yəni bir kəlamda da deyir ki, insan qəlbən sevəndə kimsə heç vaxt onu durmur. Daim yaşayır qəlblərdə. Mən arzu edərdim ki, bax, bizim bu gözəl gülbaraları qəlbən sevəyim. Və qəlbən sevdikdə onlar heç vaxt unudulmazlar. Allah olan ruhu şad eləsin, məqamlarla nəqəl eləsin. Əziz atalar, hər bir üzün qarşısında baş əyirəm. Dönə-dönə baş əyirəm. Hər bir üzdən üzr istəyirəm. İndi ola bilər hansısa şəhidlərimizin adı çəkilməsə də, hamısı bizim qəlbimizdədir. İndi vaxta görə çəkə bilmədi, amma İnanın ki, bütün qəhrəmanların, bütün döyüş yolun bir-bir burada çəkməyə hazıram, çəkə də bilərəm, ətraflı məlumat da verə bilərəm. Allah ruhlarını şad eləsin və bugün qəhrəman şəhidimiz Dəmirov Həsən iki qardaş döyüşürdülər. Bizim qazi qardaşımız var, Pərviz. Həsən mənim daim oğlu, şəhid başlayan İlqar Zeynalovun heyətində olub, heyətində döyüşüb. Oradan döyüş yoldaşlarının bizə verdikləri məlumata görə 4 saat ərzində 17 kilometr düşmən postların yararaq irəliləmişlər, qəhrəmancasına şəhid olmuşlar. Allah ruhların şad edəsin. Yenə də üzr istəyirəm hər birinizdə. Sağ ol, Allah canı sıxır verir. Köçərim bəndim, biraz darış istəsən. Şəhidlərin haqqında darış, itkinlərin haqqında darış. Mən